Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Vəfa Şərifova iş adamı, həyat yoldaşı Famil Xəlilovdan ayrılıb. Axşam Maz xəbər verir ki, bu barədə ifası həmin zar verilişində danışıb. O, Famillə rəsmi nikahda olmadığını bildirib. Nikahımız yox idi. Kəbin kəstirmişdik. Ona da son qoyduq. Bu günə qədər düşünmədən heç bir addım atmamışam. Daha yaxşı yollar olsaydı, hər halda orada addımlayardım. Belə gətirdi və belə oldu. 3 və ya 4 uşaqla da ayrılanlar var. Onun sevgisini, diqqətini sevirdim. Sevən bir insanın sevmədiyini görmək ağırdır bir qadın üçün. Ona görə də qismət belə oldu. Qeyd edək ki, Vəfa Şərifovanın Famil Xəlilovdan bir qız və bir oğul övladı var.